Habil Əkbərov 20 ilə yaxındır ki, təsərrüfatında üzüm və digər meyvələr yetişdirir. Sahibkarın 1 hektar üzüm bağı var. Təsərrüfatçı əsasən süfrə üzümü olan Ağaday və kişmiş sortlarını yetişdirir. Üzüm fərqli meyvədir. Bu suvarması var, bir az çətinliyi var. Dərman bağın dərmandlanması çətinlikdir, pul tələb edir. Qaldı ki, məhsuldarlığı keçər quraqlıq olduğuna görə zəif oldu. Bu il də Allahın köməyi ilə yaxşı olar. Ötən il regionda uzun sürən quraqlıq ayları Habil Əkbərovun da üzümçülük təsərrüfatına öz mənfi təsirini göstərib. Ona görə də ötən il 15 tona yaxın məhsul əldə edib. İldə minimum 4-5 dəfə dərmənlanan üzüm bağlarında əsasən Rusiya və Türkiyədən gətirilən preparatlardan istifadə olunur. Hazırda üzüm bağlarında budama prosesi yekunlaşmaq üzrədir və üzüm sıralarında olan yararsız dayaqların və məftil xətlərinin təmiri o cümlədən ağac diblərinin təmizlənməsi həyata keçirilir. Texnika da biraz bahadır. Dərman problemli, uğur alma alacağı bahadır. Çimizdən aldıq, onun hamısı bahadır biraz. Xərc çox çıxır. Şabran rayonunda son 10 ildə üzüm bağları 11 dəfə artaraq 388 hektar olub. Həmin üzüm bağlarında Ağxəlilə, Yay üzümü, Qara Kürdaş, Ağşanı, Qaraşanı, kişmişi və s. üzüm sortları yetişdirilir. Ötən rayonundakı bağ sahələrindən 977 ton üzüm toplanıb. Aysia Rəzaxanlı, Sərvər Abdullayev, Həsən Narasov, Şabran